Ukrayna-Rusiya müharibəsi artıq 3 həftədir davam edir. Bugünü öncəki günlərlə müqayisə etsək, hərbi əməliyyatların miqyası o qədər böyük deyil, ancaq gərginlik ən az əvvəlki qədər yüksəkdir. Bu dəqiqələrdə xüsusilə diqqətlər paytaxt Kiyev və Kiyev vilayəti ətrafında cərəyan edən hadisələrdədir. Paytaxtda küçəyə çıxma qadağası davam edir. Vilayət ərazisində isə strateji nöqtələrə nəzarət uğrunda mübarizə gedir. Təxliyə məsələsi gündəmin əsas maddələrindən biridir. Ukrayna Prezidenti ofisinin məlumatına görə Donetsk, Sumi və Xarkov vilayətlərindən növbəti kütləvi təxliyələrin həyata keçirilməsi nəzərdə tutulur. Əgər tərəflər atəşkəs qaydalarına əməl edərsə, təhlükəli bölgələrdən bugün də əhali avtomobil və avtobus kolonları vasitəsilə təhlükəsiz bölgələrə köç edə biləcəklər. Azərbaycan səfirliyi də soydaşlarımızın təxliyə məsələsi ilə bağlı işləri aparır. Eyni zamanda diasporumuz da bu istiqamətdə fəaliyyətdədir. Səfirlik müvəqqəti olaraq Lvovda qərarlaşıb, buradan həm qaynar xətt vasitəsilə, həm də sosial media hesabından vətəndaşlarımızla mütəmadi əlaqədədir və onların kritik bölgələrdən uzaqlaşdırılması, eyni zamanda ölkədən çıxarılması üçün sənədləşmə işlərinə yardımcı olur. Hələ ki, Kazım çatdıracaqlarım bunlardan ibarətdir.